Biz burdayıq. Diktatura ölkəsini çatdırmaq. Yox, mənim səsim, mən problem deyil, mən sizin hərəkət deyiləm, təzələnək bu seçkilərin ən həssas məqamız. Ya siz bunu sübut edəcəksiniz ki, siz şəffaf seçkilərə gedirsiniz, ya da ki, siz bir korrupsiya əli batmış, rüşvətxor və nədər deyim, bir məndən qorxan, digər namizədlərdən qorxan və mənə pul təkib edən bir namizədi, deməli, müdafiə edəcəksiniz. Burada onun əməllərində cinayət var. Fakt odur ki, belə nəticə çıxırır ki, deməli, korrupsiyaya qarşı burada heç bir mübarizə gedir. Bir korrupsiya əli batmış Fərəz Quliyev mənə pul təkib edir və deyir ki, bu sən öz namizədini geri çəkməlisən, burada müalicə bulun. Birincisi, mən ona zəng edib, ona görüş istəməmişəm. O mənə dəfələrlə zəng edib, biz Azərbaycandan çıxarış götürəcəyik. İkincisi, söhbətin mövzusu mənim müalicəm deyil. Söhbətin mövzusu hamı da bilir və biz hazırıq tam səsini təqdim eləməyə. Necə ki, orada bildirir ki, Mehman Hüseynov, bələdiyyədə sən Mehman udmusan, amma saxtakar Mərkəzi Seçki Komissiyası bunu saxtalaşdırıb sənin nəticələrdir və orada da bildirir ki, deməli, səsiyasını bildirir ki, Mehman, bil ki, Milli Məclisdə oturan 80% deputat, onlar turlanılmalısıdır oradan, orada iş görmürlər, 20% ancaq orada normal adamlardır. Ya mən o hazıram və jurnalistlərə də hazıram, gəlin mən gətirmişəm, gəlin hamınız baxa bu video. O videodan sonra dövlət onun səhvinə tüpürəcək ki, sən bu nə danışır? O hamısı var, sadəcə mən onu kəsmişəm ki, yəni o montaj olmayıb, kəsmişəm ki, o mənim işimə aidiyyatı yoxdur. O mənə pul təkib edir və o deyir ki, orada müalicə puluyla, müalicə pulu. Orada nüans var ki, sənin dostlarına da biz maddi kömək edə bilərik, sənə QHT açaq, bu vədlər də artıb. Sənə gənclər təşkilat açaq, gələcəkdə mənim yanımda ol, gələcək sənə maddi dəstək buraxın, mən başa düşməyəm, mən nə alverçiyəm, nə? Bunlar hamısı cinayət vermişlərdir və cinayət məsuliyyətində cəlb olmalıdır. Normal ölkədə bu artıq həbs olmalıdır. Normal ölkələrdə bu həbs olmalıdır. Amma bu həbs olmuyor, bu bir abırçıqdır, bu seçkilərin ləkəsidir. Keçir əsas məsələ, o deyir ki, müalicə pulu, mən ondan müalicə pulu təşkil eləməmişəm ki, mənim müalicəmi sən dəstədir. Onun seçiciləri var Qarasuda, Yeniş, Günəşli, hansılar ki, biz danışdırmışıq. Adamlar 5-10 manata görə iğnə pulu üçün deputatına müraciət edib, bildirib ki, büdcədə pul yoxdur, mən sizə 5-10 manat pulu verənmərəm. Bu hansı əsasla, bu mənə atamdır, qohumdur, mənə 10-15 min manat deməli, pul təklif edir ki, sənə müalicəlik edeyim, sənə QHT açdırım, sən namizədliyik. Orada fakt odur ki, hamısını bir-bir deyil, sən namizədliyiksən. Və ictimaiyyətə bildir ki, sən müalicəyə gedirsən. Və üçüncüsü, ən məraqlı məqam, onun övladı, yəni əgər o müalicəni düşünən adam idisə, bizdə skrinlər var, mən hamısını sosial şəbəkəyə yığmışam. Onun övladı status yazmışdı ki, xərçəng olan bu tərbiyəsizlikdir və əxlaqsızlıqdır. Xərçəng olan Mehman Hüseynov, ha, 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 sən görəcəksən cavabını. Bu artıq onu göstərir ki, bunlar yəni gendən əxlaqsız və tərbiyəsizdir. Bunlar zəif olan insanlara, sağlamlıq ziddi, sağlamlığı təhlükəli olan insanları gülürlər. Yəni mənim müalicəmi fikirləşən, mənim sağlamlığı düşünən övladı heç vaxt bunu şey eləyəməz. Mənim itirəcəyim heç nə yoxdur. İstəyirsiniz ləğv edin məni, istəyirsiniz qovun, istəyirsiniz öldürün. Mən hamısını mən həyatımda hər şey itirmişəm. Sən başa düşdün, burada səndən negativ, sənə münasibət göstərmək istəyir yoxdur. Malicəm düşünürsən, bu geçsin, o seçicilərin maddi durumunu düşünsün. Sən görsün ki, hansı seçici onun pis vəziyyətlərini kasıbdırsə, əl uzatsın. Mənə onun pulu etdədir. Prokurorlar biz ona görə müraciət eləmişik. Biz adı şübhələnirik ki, bizim dairə təhlükə altındadır. Bizim dairədə korrupsiya faktı var. Çünki o insan mənə pul təklif edibsə və bildiribsə ki, sən çəkib. Biz düşünürük ki, o digər məntiqə sədrlərində də pul təklif edə bilər. Biz düşünürük ki, dairə seçici komissiyasının sədrinə təklif edə bilər. Biz ona görə də həm də beynəlxalq təşkilatlara müraciət edirdik ki, bizim dairəyə diqqət ararsınlar və sizdən də xahiş edirəm ki, bizim dairəmizi xüsusi nəzarətə götürsün. Amma ilk öncə gəlin. Çox gözəl. Amma bizim ilk tədbir o ki, bu adam cinayət törədib, ona görə də cinayət işçilə prokurorluq məşğul olsun. Amma biz o insanın... Biz də tələb edirik və xahiş edirik ki, onun namizədi ləğv olsun. Bu qədər sadə.